Salam, xoş gəlir. Aziz Davran TV kanalının daim izləyiciləri, xoş görüşləri. Efədə xəbərlərdir. Xəbərləri təqdim edirik. Alimentlə bağlı müraciətlər artdır. Qanunvericiliyə edilmiş yeni dəyişikliyə əsasən məhkəmə şəxsən ya özü, yaxın qohumları və ya vəkil vasitəsilə müraciət edə bilər. Bu isə asanlıqlı və həssas qruplardan olan ailələr üçün də bir sıra çətinlik yaradır. Bunu Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynov məişət zorakılığından zərər çəkilmiş şəxslərlə hüquqi yardımın təşkilinə dair memorandumun imzalanması mərasimində çıxış zamanı bildirib. Komitə sədri qeyd edib ki, onların bu sahədə heç bir bilik və bacarıq olmadığını, öz hüquqlarını qoruya bilmirlər. Digər problem ondan ibarətdir ki, yaxın qohumları çox vaxt həmin şəxsə dəstək göstərmirlər. Vəkillik xidməti pullu olduğu üçün şəxs onlara müraciət edə bilmir. Bu dəyişikliklərinə görə qeyri-hökumət təşkilatlarının hüquqşünasları da vətəndaşları məhkəmələrdə nümayəndəsi kimi çıxış edə bilmirlər. Biz yaranmış bu problemlik köməkdə komitəyə daxil olan müraciətlərin sayında da görürük. Belə ki, il ərzində alimentin atalığın müəyyən olunması, nigahın tam xitam verilməsi, mənzilə yaşayış hüququnun əldə olunması, məişət zorakılığı və digər məsələlərdən bağlı müraciətlərin sayı artmaqdadır. Bütün bunlar isə vətəndaşların o cümlədən məişət zorakılığından zərər çəkən şəxslərin hüquq mühafizə orqanlarına və məhkəmələrdə müdafiəsi üzrə hüquqi dəstəyi verilməsi məsələsi yenidən baxılması zaruri edir. Hicran Hüseynova bildirib ki, bununla əlaqədar Prezident İlham Əliyev tərəfindən humanist bir addım atılıb. Onun az təminatlı şəxslərə, vəkillər kollegiyası tərəfindən ödənişsiz hüquqi yardım göstərilməsi ilə bağlı imzaladığı fərman bu problemi həllində mühüm sənəddir. Beynəlxalq təcrübədə ehtiyacı olanlar üçün hüquqi yardımın təşkili bu sahədə maliyyə-iqtisadi maniyələrin aradan qaldırılması xüsusi əhəmiyyət kəsb edir. Bizim də məqsədimiz odur ki, yaşadığı yerdən, sosial vəziyyətdən, təhsil səviyyəsindən asılı olmayaraq bu dəstəkdən hər bir vətəndaş istifadə edə bilsin.